Sağa gedən yolda. Evi sağa gedən küçənin lap axırında, şəhidin evinin yanında belə bir 3 otaqlı evimizin təqdimata gəlmişik. Geniş məhəllədir. Maşın birbaşa məhəlləyə məhəlləyə açılır qapı. Maşında rahat girə bilir. Asfaltdan 50-60 metr aralıdır. Həmin asfaltdan köməkçi avtobuslar da işləyir. Binə qəsəbəsindədir. 3 otaqlı, həyətə də 2 maşın girəcək ev. Bax girək evin daxilindən də sizi tanış eləyək. Koridor sistemli evdir. Torun katına qədər hər bir şey döşəndi. Podvala girişdə də var. Girdi belə bir koridor. Belə bir mətbəximiz. Bu qonaq otağı. Bir dənə plintüslər qalıb. Onlar da biz tərəfindən vurulub, tam təhvil veriləcək. Və arxada da 2 dənə geniş yataq otaqları. Divarlar şpablokası təzə vurulub, quruyacaq, tam təhvil veriləcək. Sanitar qovşağı, bu da digər yataq otağı. Pəncərələr də öz həyətinə baxır. Qiymət 52 min. Dövlət suyu, qaz, işığı hər şeylə var.